Qarabağdakı evdə sürpriz ölüm tələsi, separatçıların ağlasığmaz hiləsi ifşa oldu. Xocavənd rayonunun Bulutan kəndi ərazisində aparılan əməliyyatlar zamanı tərk edilmiş yaşayış evlərindən birində sürpriz partlayıcı qurğu aşkarlanıb. Həyata keçirilən əməliyyat zamanı qeyd olunmuş ərazidə bir ədəd PG-7L raketinin üzərinə 105 ədəd atıcı silah patronlarının yapışqan lentlə bağlanması və partlayışın həyata keçirilməsi üçün əl qumbarası partladıcısından istifadə etməklə tələ məfdili vasitəsilə quraşdırılmış partlayıcı qurğu aşkarlanıb. Həmçinin fikri yayındırmaq məqsədi ilə partlayıcı qurğunun ətrafına çoxlu sayda fotoşəkillər səpələyiblər ki, onlardan birinə toxunduqda tələ məfdili işə düşsün. Aşkar edilən partlayıcı qurğu Azərbaycan Mina Təmizləmə Agentliyi əməkdaşları tərəfindən təhlükəsiz şəkildə ərazidən kənarlaşdırılıb. Məhz mülki təyinatlı ərazilərdə yerləşdirilən sürpriz formaya salınmış bu kimi qurğular yüksək və ölümcül partlayış törətmək məqsədi ilə quraşdırılıb.